Kaan oğlu. Öz əmsi oğlu. Pulu basıb verib ona 7 il işi. Orada barmaqlarında əl dırnağı yoxdur. Ayaq dırnağı hamısı çürümə gedir. Bağışla məni, sən de mənim nəvəm yaşdasan, elə oğlum anasın. Qarın hissəsi göm-göm çürüyüb, köbəksi, bax, çürülüyü əldən gedir. Anam, siz hansı rayonundansınız? Ağcaş rayonu Dəhnə kəndindən, Qəbələ tərəfdən. Dəhnə kəndindən? Bəli. Yəni siz konkret olarak tələbiniz, şikayətiniz nədir? Yəni, şikayətimiz ondan ki, ölərəm, 15 ili deyirdi, ağır verəm şəkərdir. Deyirəm, ikinci qrupda əlir. Yəni gəlmişik, bunun orada xəstədir, niyə lazım? Bunu bıraxın da ailəsində, bak körpə uşaqla bir damın altında qalıb ailəsi. Mən aralıyım, mən anada pensiyatı, nə köməkliyə edə bilərəm ona? Özüm büdcədən görürəm. Nə olar köməkliyə edəsə, Zakir Qalova belə başına dönüm, ağısını alın. Nə olar, nəzərə alsın da belə sözləri, belə işləkləri. Anam, hansı qurumlar müraciət edibsiniz başqa? Hər yerə eləmişik, hər yerə müraciət eləmişik, şikayətimizə baxan yoxdur. Yani Bakıya müraciət edin. Allah haqqı Bakıya da. Prezident aparatına sen gelir çıxır sıfara gelir. Bak o körpü uşaqla gelir çıxır. Bakan yoxdur şey. Özde hospitalda hal hazırda da iğne, malcı da elənmir daha. Heç daha malcı da elənmir. İnsülin vurulurdu, indi onu da vurmurlar. Ki koy ölsün burada. Ha. Bir hükümet onu. Bakıda yat, Bakıda. Bakıda Bine qəsəbəsində. Yok, Bine de yok ama değişiklik. Kürda... Yeni gedi Sariye getirirler daha yani. Orada yatır. Gidenden 5 ilini orada çekilir. Orada tez edilir. Saat neçeden buradasınız yani? 8'den buradayız. Özde bir maşın tur gelmişik. Allah haqqı hiç. Pulumuz da düzelmir ona vermeye. Görək düşende ne kadar çekilir. Konturda onunla bununla kontur deyip de. Damını öylesin ki yettiler tabutsalar bunu dedi. Bunu. Özünü orada öldürür ki ne oldu? Ne dedi? Ne elədi? Yani buradan misal üçün qapıdan keçəndə bir rəsmi şəxslərdən birinə hansında müraciət edibsiz qapıda? Bəli, buradan müraciət edib dedi ki, Ağdaşdan gələni qəbul eləmirik. Amma məhdumumuzu götürdü. Bax bu da həkim kağızı, qardaşım bilmir. Duran arxa baxan yox. Ağır şəkər verəm deyə öl hə öl dedi. Yəqin dillə qoyulsun sonra verəcək. Ad soyad necə oldu anam? Ad soyadınız? Bəli. Ad soyadınız necə oldu? Ad soyad. Bizim mənim adım Qurbanova, Qəribə Mustafa qızı. Sağ qurban olum. Thank you.